Hörmətli tamaşaçılarımız, hoş gördük sizin hər birinizi. Qarabağ Azərbaycandır proqramı yenə qəhrəman oğullarımızın ziyarətindədir. Mənim əziz qardaşım yanımdadır. Maştağı qəsəbəsində biz olanda sizin həyətinizdə, sizin evinizdə olmuşduq. Əziz qardaşlarım yenə buradadır. Yenə sizinlə bərabər şəhid analarımızın əllərini öpməyə gedəcəyik, əziz qardaşım. İnşallah. Space televiziyasının Qarabağ Azərbaycandır proqramı Məştağı qəsəbəsinə xoş gəlin. Xoş gəlmişsiniz, Məştağı. Allah köməyiniz olsun, çox sağ olun, var olun. Əziz qardaşım da buradadır, kəndinizə xoş gəlmişik Məştağıya. Sağ olun, çox sağ olun, xoş gəlmişsiniz, səfa getirmişsiniz. Allah sizləri qorusun və əziz tamaşaçılarımız gördüyünüz kimi bizim məktəblilərimiz buradadır. Hər birinin də görürsünüz ki, hərbi geyimdədirlər. Uşaqlar hazırıq, şəhidlərin evlərinə gedir. Yaxşı-yaxşı işləyəcəyik. Bəli! Onda bir ürəklə Qarabağ Azərbaycandır deyək. Qarabağ! Azərbaycandır! Yaşa mənim xalqım, yaşa! Tamaşaçılarımız gördüyünüz kimi həmişəki kimi Space televiziyasının Qarabağ Azərbaycandır proqramı ilə bərabər bu yürüyüşlərdə, bax belə bayraqlarla bəzənmiş bu karvanlarda iştirak edən qazi qardaşlarımızla, ziyalılarımızla, məktəblərimizlə bərabər yenə üst tuturuq şəhidlərimizin analarının əllərindən öpməyə. Qeyrətinə ölsə ya da əyilməz, düşsə dara çətin. Tamaşaçılarımız, biz gəlib çatdıq bizim vətən müharibəsinin qazisi, qəhrəman oğlumuz, qazi Qulam Hüseynovun evlərinə, məhəllələrinə. Elə uşaqlar, baxın, burada küçənin adına bir diqqət edin. Heybət Heybətovun özü də böyük vətən müharibəsində igidlik göstərən bizim qəhrəmanlarımızdan biri olub. Vəfa xanım, buralar hamısı sizin məhəllənizdir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm Nurayna xanım. Maştağıya xoş gəlmişsiniz. Hər birimizin borcudur. Qarabağ Azərbaycandır deyək. Şəhidlərimizi, qazilərimizi unutmayaq və unutturmağa qoymayaq. Bir daha kəndimizdə sakinlər adından sizi salamlayıram. Çox sağ olun. Ayları dolaştım, şamanımla bağlaştım, dedi uğurlar olsun, Tanrı Türk'e yar olsun. Əziz qardaşım, həyətinizə xoş gəlmişik, xoş gəlmişsiniz. Evinizə xoş gəlmişik, ocağınıza xoş gəlmişik. Bax, bugün bu uşaqların hamısı gəliblər ki, sizin həyətinizdə canı könüldən abadlıq işlər aparsınlar. İnşallah. İcazə versənə gəl. Yergəy Allahım. Qardaşlar da evinizə qonaq gəliblər. Xoş gəliblər, hamısı səfa götürüblər, öz evinizə gəlmişsiniz. Hamımız onsuz bu vətən üçün, bu dövlət üçün, bir millət üçün çalışıb vuruşmuşuq. Uşaqlar da bizim gələcəyimizdir, inşallah. Onlar da bir vaxtlar bizim kimi qardaşlarımız forma giyinib vətən üçün canlarından keçməyə hazır olarlar. Allah sizləri qorusun. Allah sizləri qorusun. Qardaş qapısında işləməyə gəlmişik. Seyid Əkbər, İnşallah, hazırıq, həri. Qardaşımızın qulluğunda yəmişəm. Ataş, hazırıq. Əlbəttə. Allah sizləri qorusun. Bilirsiniz ki, əziz tamaşaçılarımız, biz Qarabağ Azərbaycandır proqramı olaraq ziyalılarımızla bərabər, qazi qardaşlarımızla bərabər özümüzə borc bilirik ki, bax bu həyətlərdə, qəhrəman oğulların həyətində məhz elə məktəblilərimizlə bərabər qonaq gələk, bu həyətlərdə işləyək. Deyir, torpaq istəyir ki, sən mənə əz ki, mənim bərəkətim olsun. Bərəkətim olsun, bol olsun. Bol olsun, Maştağa torpağının bərəkəti Vəfa xanım, bol olsun. Ruzlu olsun, bol olsun. Bizim də borcumuzdur. Siz bizim üçün bu qədər ki, canımızdan keçmişsiniz, bizim 30 il həsrətində olduğumuz torpaqlarımızı qaytarmışsınız. Biz də sizin üçün
qulluq eləməyə gəlmişik. Bizim bugün müəllimlərimiz bu məktəblilərimizi belə hərbi formada, belə hərbi geyimdə bir qazi oğlumuzun evinə, həyətinə gətirirlərsə, bunlar hamısı nədir müəllimə? Təşəkkür edirik sizə. Bunlar hamısı bu qəhrəman oğullarımıza olan rəğbətdir, hörmətdir. Biz fəxr eləyirik, bəli. Biz bu qaziləri, bu qəhrəman oğulları biz yetişdirmişik inşallah. Bundan sonra da yetişdirəcəyik vətən məhəbbəti ruhunda biz daha da mükəmməl evladlar yetişdirəcəyik inşallah. Allah sizləri qorusun, Allah prezidentimizə can sağlığı versin, onun sayəsində, onun köməkliyi ilə, başçılığı ilə və bizim bu qəhrəman oğlanların həqiqətən qəhrəmanlığı ilə biz 30 ildən sonra torpaqlarımıza qovuşduq. Minnətdarıq sizə, biz sizin qarşınızda baş əyirik inşallah. Allah sizləri qorusun. Hə, müəllimə, uşaqlar hazırdırlar, müəllimlər də hazırdır işləməyə. Bəli, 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 bəli. Biz ömür boyu işləmişik, işləyəcəyik də. Bizimcə heç çətinliyi yoxdur. Və qulam, əziz qardaşım, atamız hardadır? Ata hardadır? Allah sizi qorusun, Allah sizi qorusun. Allah sizin kimi ataları qorusun ki, bax bu oğulları sizlər böyütmüsünüz. Bunlar hələ hamısı bizim balalarımızdır, əzizlərimizdir. Bunlar vətəni ki gedib qoruyublar, vətən yolunda belə əziyyət çəkiblər. Onlar bizim fəxrimizdir, onlar bizim gələcəyimizdir, onlar bizim vətənimizin sütunlarıdır. Allah saxlı, şəhidlərimizə Allah rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah kömək olsun hamımıza, hökumətimizə, sizə də. Çox sağ ol, təşəkkür edirəm gəldiyinizə görə. Sağ olun. Siz sağ olun. İndi siz bizə icazə verirsiniz ki, sizin bağınızda iməcili işləri aparaq yoxsa yox? Buyurun. Buyurun. İcazəmiz var. Buyurun, buyurun, buyurun. Əla, əla. Uşaqlar, hazırıq işləməyə. Başlanan məktəbinin səsi gördünüz, uca gəldi. Deməli, mənim əziz qardaşım, bel, dırmıq, hər şeyimiz var bağda, hər şey var. Əsas məsələ, işçi qüvvəmiz var. Bu dəqiqə burada, əməlli başda bu bağda bir iş görəcəyik. Deməli, belə uşaqlar, götürün görüm. Deməli, müəllimələrimiz də artıq hazırdılar. Deməli, burada nəyimiz var müəllimə? Əhəngimiz var. Əhəngimiz var, kislimiz var. Bəli, bəli, bəli. Fırçamızla əhəngimiz də var. Ağacların hamısının diblərini nəyəcəyik uşaqlar? Əhəngləyəcəyik. Belləyəcəyik bir. Sonra əhənglə onları ağardacaq. Müəllimə, özü də bu vaxt deyəsən yaxşıdır, hə? Bəli, ən yaxşı vaxtı. Ümumiyyətlə, ağacların dibi hər ay belələnməlidir. Çünki hər ayın özünün təbiətin ona xeyri var, amma bu ay laf gözəldir. Bu yaxşı. Belləmək, bəli. Qar yağanda onun dibinə qar yağarsa, o ağaclar daha da bəhrələnir, bol məhsul verir. Bəli, bəli, düz vaxtında gəlmişik. Tam vaxtında. Maşallah, görürsünüz nə yaxşı işləyirlər. Deməli, məktəbimizin müəlliməsi bizə dedi ki, bax, bütün bunları kəsib belə atmaq lazımdır ki, yenidən qızıl günlər cücərə bilsinlər. Rəfa xanım, necədir? Əla, qazi qapısında işləyir. Əla, çoxdandır əlimə lapat qalmamışdım, düzün desəm. Bugün inanın ki, biz ziyarətgah pir qapısındayıq, mənə elə gəlir. Bura bir pir qapısıdır. Biz gəlmişik, bax, canımızla biz də göstəririk ki, biz də bunu bacarırıq. Nazir müəllim, heç bu vaxta qədər bir qazinin həyətində işləməyə gəlmişdiniz? Bugün gəlmişəm işləməyə. İlk dəfədir. İlk dəfədir, bəli. Qulamla da burada tanış olmuşsunuz. Bəli, bəli, ilk dəfədir. Bax, bu qəhrəman oğlumuzla. Fəxrimizdir. Haqqında eşitmişik, ancaq ilk dəfədir belə canlı olaraq indi tanış olmuşsunuz. Vəssalam, qulam, əziz qardaşım, bax, ürəklə gəlib sizin həyətinizdə işləməyə. Belə alırsan birinin əlindən, verirsən nazir müəllim. Ya, problem deyil. Gəl, gəl, sport geyinəyədik. Əla, ay maşallah. Dilə gəlsin, gül dilə gəlsin, al qeyinsin, dağ döşü lalələnsin, xarı bülbül saçın olub bəzənsin, bağda bar yetirsin, ağacım, tağım, dalğalansın, Qarabağda bayrağım.
dəfələr də bizim proqramımızda siz elə Dilbər xanımı da görmüsünüz. Dilbər, neçə dəfə şəhidlərimizin, qazilərimizin həyətinə, evinə qonaq getmişik? Sayını artıq itirmişik. Həqiqətən itirmişik, Nurani xanım. Mən sizə dərin təşəkkürümü bildirirəm. Mən Spetsini kanalının rəhbərliyinə dərin təşəkkürümü bildirirəm ki, çox gözəl bir verişdir. Siz ki, bu bizim qəhrəman qardaşlarımızı, o qəhrəman şəhidlərimizi unutdurmursunuz. Qapı-qapı bizləri gəzdirib, belə bir gözəl insanlarla bizi tanış edirsiniz. Həqiqətən mən sizə dərin təşəkkürümü bildirəm. Çox böyük bir iş görürsünüz siz. Çox böyük. Gəlib bir qazinin qapısında, bir şəhidin qapısında işləmək, valla belə Məkkəni gedib ziyarət edib gəlmək qədərdir. Mənim üçün, həqiqətən ora gedib gəlmək. Çünki biz bugün azad Respublikada yaşayırıqsa, bu təmiz havanı uduruqsa, biz ilk öncə şəhidlərimizə, sonra da qazilərimizə minnətdarıq. Əskər və zabitlərimizə minnətdarıq. Ən başda olan Ali Baş Komandanımıza minnətdarıq ki, onun sayəsində biz gözəl günü-günə çələnən bir dövlətdə, Azərbaycanda yaşayırıq. Ey bilic, sən mənimsən, yurdum, yuvan, məskənimsən. Anam doğma vətənimsən, arlanla, çönlür canla, Azərbaycan, Azərbaycan. Başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxrisisən, fərəhisən. Mən səninlə fərəh duyan, duyğulanan, qürurlanan, uğrunda canından keçdiyin həm vətəninə. Sən ölkənin şərəfisən. Anaların balasısan, balaların atasısan. Vətən deyim, ikimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan Cəbrayla, Füzuliyə, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan. Qanınla qırmızıya boyadığım bayrağımın azadlıq rəmzisən. Şəhidim, azadlıq rəmzisən. Şəhidim. Vətənimə göz dikəlim. Əziz tamaşaçılarımız, çəkilişə başlayanda Qulamla daha yaxından tanış olduq bizim dəyərli qazimizlə və məlum oldu ki, Qulam elə 187 saylı məktəbdə oxuyub. Elə bugün bura gələn uşaqların əksəriyyəti də 187 saylı məktəbin şagirdləridir. Müəllimə, siz deyəsən 187 saylı. 187 məktəb, bəli, 187. Cəfər Cabbarlardan 187 nömrəli məktəb. Qulam, deyəsən, mən belə eşitdim ki, sən özün də 187 saylı məktəbin. Bəli, mən özüm də 187 saylı məktəbin, yəni məzun olmuşam. Özüm də Mirəli Mirəliyev küçəsində dünyaya gəlmişəm. Şəhid Mirəli Mirəliyev küçəsində birinci Qarabağ müharibəsi şəhidi. Bizim məktəbimizdə Mirəli Mirəliyev adına sinif də var artıq. Sonra da qismət olub bu ünvana keçəndən sonra Heybət Heybətov da birinci vətən müharibəsinin general mayoru olub. Özüm də burada. Ümumiyyətlə, Bakı şəhəri, Maştay qəsəbəsi çox qəhrəmanlar yetişdirilib. Həm alimlərimiz, müəllimlərimiz, sağ olsunlar bu bütün övladları yetişdirən, qaziləri, şəhidləri yetişdirən hamısını bizim müəllimələrə böyük borcumuz var. Çünki hər şey məktəbdən gəlir, bağçalardan, məktəblərdən gəlir. İnşallah bundan sonra da bayaq müəllimə də ərz elədi ki, bundan sonra da gənc nəsillər, daha böyük nəsillər, daha böyük qələbələr üçün, Ali Baş Komandarımızın planlaşdırdığı böyük qələbələr üçün böyük qəhrəmanlar yetişməlidir. Necə ki, bu günləri Allah səbir versin şəhid analarımıza, şəhid ailələrinə. Necə ki, o övladları yetişdirdilər, bu 30 ildə böyük bir nəsil yetişdi, böyük bir qəhrəmanlıq göstərib, Qarabağı azad elədilər qardaşlarımız bir yerdə. Bu günlərdə, evlərdə bu uşaqlar yetişirlər ki, gələcəkdə böyük qələbələrə imza atsınlar. Bəli, Azərbaycanın qələbələri hələ irəlidədir. Hələ də irəlidədir. Bəli, bir şagirdinizin həyətindəsiniz. Özünüz qəhrəman şagird. Bəli, mən 255 nömrəli məktəbin direktoru. Yəni bizim heç fərqi yoxdur. Hər hansı bir məktəbin şəhidi olsun, qazisi olsun, veteran olsun, fərqi yoxdur. Bizim üçün şagird, məzun. Bəli, məzundur, vətən oğlu, vətən oğludur. Yenə deyirəm, fərq eləməz. O elə bizim də evladımızdır. Bütün uşaqlar hamısı bizim evladımız və biz onları yetişdirməyimizlə fəxr edirik. Fəxr edirik ki, bəli, bu qəhrəmanlar bizim zəhmətimizi hədər qoymadılar və torpaqlarımızı azad etdilər. Biz onlara ömür boyu minnətdarıq. Sizləri qorşdur. Və siz elə Qulamın oxuduğu məktəbin müəllimisiniz. Tarixlərə düşən izimiz var. Hünərlərimiz, zəfərlərimiz var. Bir ola
Bak yumru kimidir kardeşler? Bizim bizden başka kimimiz var? Biz bugün çok büyük fəxr hissiyle sizin hayatınıza gelmişiz. Uşaqlarımız da büyük gurur hissiyle, çok büyük belə deyim de, can fəşanlıq elədiler ki, bəli getməyə hazırıq. Bu bizim için fəxrdir. Biz sizə təşəkkür edirik, hörmətli torpağı bizə vətən eyən oğullar. Minnətdarıq sizə. Məlimələr, bu güllərdə indi nə etmək lazımdır? Bak burada. Güllərin xarab olmuş bu. Deyir ki, bunları təmizləmək lazımdır ki, yenidən gül aça bilsinlər. Ona göre bunlar, bəli, yenidən əmələ gəlsinlər. Onları təmizləməsən, yenidən qızıl güllər aça bilməz. Ona göre de bunun dibindən kəsirik, burada təzədən düzəlirlər. Heç bu vaxta qədər müəllimə, hansısa bir qazinin həyətində işləmişdiniz, iməcəliyim, uşaqlarla bərabər. Yox, eləməmişdi, çox xoş oldu ki, elədik. Qazinlərində olmuşdur. Bəli. Ama yalan deyərik, iməcəlikdə olmamışıq. Bəli. Space televiziyasıyla ilk dəfədir. Bəli, bəli, çox xoş oldu bizə. Demək ki, bax bu Space televiziyasının bu təşəbbüsünə bütün Azərbaycanımızın məktəbləri qoşula bilərlər. Biz sizinlə bərabər, əziz məktəblilər, qəhrəman şəhidlərimizin və qəhrəman qazilərimizin həyətlərindəki iməciliklərə gedə bilərik. Biz hazırıq. Məktəblilərimizin arasında bir fəalı var. Gəlin tanıyaq onu. Sənin adın nədir? Abdinov Nurhan Elvin oğlu. Nurlan. Nurhan. Nurhan, nə gözəl adın var. Nurhan, biz haradayıq, de görüm. Qazinin evində. Qazinin həyətində. Bax, bayaqda deyinirsən burada. De, iməcili yaparım. İməcili yaparsan. Yəni, bağı düzəldirik de. Bağı düzəldirik. Bağda iş aparırıq. İş aparırıq. De görüm, heç sən bu vaxta qədər bir qazinin həyətində belə işləmişdin. Xeyr. Birinci dəfədir. Bəli. Gülürsən, xoşuna gəldi. Bəli. Yaxşıdır, hə? Sən də böyüyəndə nə olacaqsan, de görüm. Həm polis olmaq istəyirəm. Polis olmaq istəyirəm. Azərbaycan polisi olmaq istəyirsən. Həm də hərbi xidmətə gedəcəksən də. Bəli. Hə? Bəli. Əskər də olacaqsan, hə? Eşq olsun sənə. Git qızlara kömək elə. Kömək elə. Gönəcə işləyirlər. Əziz tamaşaçılarımız, doğrudan da bugün məktəblilərimizin, Maştağanın iki məktəbinin şagirdləri buradadır. Görürsünüz onların həvəsini, görürsünüz onların sevgisini. Necə gözəl işləyirlər. Bax, Azərbaycan məktəblisinin, Azərbaycan gəncliyinin vətənə olan sevgisi budur. Torpağına can demişəm, suyuna mərcan, mərcan demişəm. Suyuna mərcan, mərcan demişəm. Canımı qurban, qurban demişəm. Canımı qurban, qurban demişəm. Ay gözüm canım, hey Azərbaycanım. Ay gözüm canım, hey Azərbaycanım. Can, can, can Azərbaycan. Adın nədir? Sadıqova Zəhra. Zəhra, neçən sinifdə oxuyursan? 7-ci sinifdə. Maşallah, hansı məktəbdir? Burada iki məktəb var. 187 tam. 187 nömrəli. Cafer Cabbarlı adına. Sən bilirsənmi, bizim qazimiz Qulam da o məktəbdə oxuyub? Bəli. Bilirsən. Maşallah olsun. Yaxşı oxuyursan dərslərini? Bəli. Neçə dəfə bax belə qazi həyətində işləmsən? Mən ilk dəfədə işləyirəm sözündəcə. Və mən çox zövq alıram ki, bir qazinin yəni həyətini yəni düzəltirəm. Çox sevinirəm. İməcin işlər aparır burada. Yaxşıdır, hə? Bəli. Növbəti dəfə də olsa gedərsən? Bəli. Gedər. Hamısı gedərlər. Hamısı gedərlər. Əhsən sizə. Necədir? İş necə gedir? Yaxşı gedir. Yaxşıdır. Yorulmamışıq ki. Xeyr. Sənin adın nədir? Balaşı Nərmin. Nərmin. Mən Nərmin neçənci sinifdə oxuyursan? 7-5 sinifində oxuyuram. 7 nömrəli tam oxumaqda. Maşallah olsun, maşallah. Baxın, mənim burada bir qəşəh qızım var. Onun adı nədir? Xəlizadə Reyhan. Reyhan. Reyhan, sən neçənci sinifdə? 7-ci sinif. 7-ci sinif. Əhsən sizə, qızlar. Əhsən sizə, əhsən. Burada bir qızımız da var. Onu da tanıyaq. Adım Cəmalova Nuraydır. Nuray. Bəli. Sən neçənci sinifdə? Mən də 7-ci sinifdə oxuyuram. Demək, belə başa düşürəm ki, bu gül kolunu məktəbin 7-ci sinifinə tapşırıblar. 7-ci sinif bu gül kolunun qurumuş yarpaqlarını qırıb qurtarmalıdır. Amma ehtiyatlı olun, yaxşı? Baş üstə. Hey, hey.
tamaşaçılarımız, biz bayaqdan qəhrəman oğlumuzun, qazimizin, qulamın həyətində bir xeyli işləmişik, yorulmamışıq. Balacan baxın, əlində balacan da əlində bel ver. Həqiqətən yorulmamışıq və hər dəfə bu müqəddəs həyətlərə, müqəddəs ocaqlara gələndə ziyalılarımız bizlə bərabər gəlir. Ən əsası odur ki, sənət adamlarımız gəlirlər. Biz bir çəkilişdə idik, yadımdadır ki, bizim dəyərli sənətkarımız Nuriyə xanımla bərabər bir çəkilişdə idik. Bir qazimizin yanında əyləşmişdi Nuriyə xanım və o qazimiz vətən müharibəsində hər iki gözünü itirmişdi. Və biz Nuriyə xanımla o çəkilişdə, çəkilişin sonuna qədər Nuriyə xanım hiss etdirmədi ona, amma Nuriyə xanımın bütün gözündən yaş axdı, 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 dayanmadı. Çox çətin idi, çox çətin anlar yaşadıq həmən gün Nuriyə xanım. Əzizimiz, bizim qardaşımız İlkinin qonağıyıq. İlkin də Qarabağ torpaqları uğrunda döyüşən, vuruşan, canından keçməyi gözünə alan igid oğullarımızdandır. İlkin də 2014-cü ildə, düz deyirəm İlkin, 2014-cü ildə o canımızdan çox sevdiyimiz Qarabağ torpaqları uğrunda iki gözünü itirib. Fəxr fəxarətdir ki, iki qəhrəmanın yanında əyləşmişəm, hər ikisi vətən uğrunda öz canından əziz bilib, canından keçdiyi vətən uğrunda hər ikisi gözlərindən olmuşdu. Səadət ana, sizin əllərinizdən öpürəm. Gözəl bacım, bilirəm ki, yəqin ki, cavan olar, bəlkə də məndən yaşı da olar. Gözəl bacım, əllərindən öpürən belə igid oğul böyütmüsünüz, belə igid oğlu tərbiyə eləmişsiniz. Demək ki, bu uşaqlar bu 30 il müddətində elə gözəl vətən tərbiyəsi, elə gözəl vətənə olan sevgini onların ailəsində və məktəbdə aşılandı ki, baxın, bu oğlanlar getdi, Qarabağı bizlərə qaytardı. Mən bugünkü gündə hər iki gözümü itirmişəm, gözbəli. Allahın verdiyi nemətdir, amma ondan da dəyərli olan nemət ağıldır. Ağılınla yaşamağı istəyirəm. Başqa heç bir şey. Hər kəsə də ağılla yaşamağı Allahdan arzulayıram. Əlimiz Quran üstə, candan öncə vətəndir. Son anda, son nəfəsdə sinə ona sipərdir. Bu gün də bizim sıralarımızda dayanan bu qəhrəman oğullarımız, bax, mənim yanımda dayanan bu Seyid Əkbəri bayaqdan bizimlə bərabərdir. Biraz da ona əziyyət vermişik, amma Seyid Əkbər ayağının birini itirib vətən müharibəsində. Uşaqlar, bizim yolumuzda, uşaqlar Qarabağımızın yolunda, torpaqlarımızın müstəqilliyi yolunda, bax, bu qardaşlarımız bədəninin bir hissəsini itirən bizim qəhrəman oğullarımız. Allah sizləri qorusun. Nuriyə xanım, yenə qəhrəmanların həyətindəyik, yenə sizlə bərabərik. Bəli, qəhrəmanlar heç vaxt unudulmur və heç vaxt da unudulmayacaq. Bu yolda, bu bir şərəfli bir yol idi ki, bunlar bu yola keçib. Təbii ki, şəhidlərimiz çox oldu, qazilərimiz oldu. Biz bunun şahidiyik ki, bunların bədənlərində fiziki olaraq sağlamlıqlarını da itiriblər. Amma hansını danışdırırsan, hansını dindirirsən, elə fəxrlə, fəxarətlə danışır ki, yəni mənim heç nəyim deyil, mənim ayağım da yeriyir, görür, gözüm də görür. Hətta yadında da o vaxt o gözü görməyən bizim qazimiz deyirdi ki, Nuriyə xan, mən görürəm. Mən görürəm, mən hər şeyi görürəm. Bu canı 70 yerə farsalayalar da, o canımın mən üçün dəyəri yoxdur. Nəyə görə bizədən şey üçün, yenirəm, bir insan üçün Allahın verdiyi ən böyük nemət səbirdir. Bir xalq üçün isə verdiyi nemət azadlıqdır. Biz də azadlığımızın qədrini bilək. Kölə kimi yaşamaq bəli, daha, bir gün azad yaşamaq daha güzel. Allah köməkiniz olsun, bəli, Babəkdən, sərkərdəmiz Babəkdən. Ki deyir, bir gün azad yaşamaq, 40 il boyunduruq altında sürünməkdən daha yaxşıdır. Gözümüzün nuru qurban olsun vətənimizə. Amin inşallah. Can, can, belə oğullar var əziz tamaşaçılarımız. Belə qeyrətli oğullarımız var. Baxın, gözünün nurunu vətənə qurban verən oğullarımız var. Bu oğullar heç vaxt unudulmaz. Bu oğullar Azərbaycan xalqının qürur yeridir. Bizim fəxr etdiyimiz oğullardır. Mən bilirəm ki, sən də bilirsən ki, Azərbaycan xalqının dilinin duasında birinci sizsiniz. Bu onların içindən gəlir. O insanda qeyrət ya var ya da yoxdur. Sonradan olacaq bir şeylər deyil. Bizim vaxt qəhrəman qeyrətli oğullarımızın sayəsində çox şükürlər olsun ki, vətənimiz azaddır. Bu
torpaqlarımız azaddır. Bizim də əlimizdən nə gəlir? Gəldiyimiz zaman soruşuruq ki, subaysansa, toyunda gəlim iştirak edir. Subay var burada. Amma, bəli. Gəldiyimiz bu evdə. Seyid Əkbər subaydır. İnşallah sən toyunda mütləq dəvət edərsən gələrik. Sənin də evladın olar, inşallah. İnşallah. Onun toyuna gələrik, nə olacaq? Və bir nəyə xoşdur, bura bir ziyarətgahdır. Bura bir, mən bunu həmişə deyirəm ki, ziyarət sənin öz evindədir, öz qapındadır. Ziyarət sənin bax, bu daxilində olan insanlıqdır, mərhəmətdir, insanlara özündən aşağıda səviyyəcə, belə deyək, kasıb yaşayan insanlara əl tutmaqdır, xəstələri ziyarət eləməkdir. Vətən uğrunda, torpaq uğrunda şəhid olan ailələrin evlərinə gedib hansı probleminiz var, nə işiniz var, mən onu həll edim, bu ən böyük ziyarətdir. Elə bir ki, deyirsən ki, gedim həccə gəlim, həccə elə o özüdür. Bax, bugün bu uşaqların bura gəlməsi, məsələ o deyil ki, burada bunlar nə bağ əkmirlər, nə becərmirlər, bunların heç ona ehtiyacı da yoxdur, gül kimidir. Bu bir, bilirsiniz bu nədir? Bu bir təsəllidir, bu bir hörmətdir, bu bir sevgidir, saygıdır. Sən öz millətinin qəhrəmanına dəyər verirsən və deyirsən ki, mən həmişə sənin yanındayam. Mən həmişə sizi axtaracağım, tapacağım, gələcəm. Çünki siz bunu qazanmışsınız öz əməyinizlə, öz qəhrəmanlığınızla. Bu baxımdan da mən sizi alqışlayıram və hər zaman sizin yanınızdayam. Proqram olaraq baxıram bütün qazilər, şəhid ailələrimizi. Hamısını axtarırsınız rayonlarda. Bir neçəsinə mən getmişəm, bir neçəsinə gedə bilməmişəm. Bəli, bu böyük bir təşəbbüsdür. Bu çox gözəl bir işdir, çox gözəl bir missiyadır. Allah sizə qüvvət versin, yolunuz açıq olsun. Təbliğ olunacaq, göstəriləcək ən gözəl proqramdır. Bax, mən deyərdim, var olasınız. İstəyirsiniz, burada bir mahnı oxuya bilərəm. Elə istəyirik, elə istəyirik. Bura vətəndir balam, gülü bitəndir balam, əlim çatandır, ünüm yetəndir, bura vətəndir, bura vətəndir. Allah təbəkkülü qoruyur, Azərbaycan bayrağıdır bu bayrağı. Əvvəla mən çox sevinirəm ki, bugün mən ərazimizin ərazi bütövlüyü uğrunda canından ən şirin pay olan sağlamlığından keçmiş qazimizin həyətindəyik. Bizim Azərbaycanımızın mərd oğulları Azərbaycançılıq ideyası uğrunda, Azərbaycançılıq məfkürəsi uğrunda bir amalda birləşdilər. Çox təşəkkür edirəm sizlərə və bizim şəhidlərimizin də ruhu qarşısında baş əyirəm. Nurana, mən sevinirəm ki, sən bugün bura bizim Azərbaycanımızın kiçik oğullarını bura dəvət etmişsən. Çünki gələcəyimizin əskərləridir və bizim qazilərimiz şəhidlərimizin canlı şahidləridir. Və mən çox sevinirəm ki, sən bizim bu oğullarımızı bu canlı şahidlərlə tanış etmişsən. Çox sevinirəm, çox sevinirəm ki, sizin kimi dəyərli qazilərin evindəyəm, sizləri tanımışam. Space TV-yə təşəkkür edirəm. Bu bir tərif deyil. Və mən deyərdim ki, zəfər tariximizi, Azərbaycançılıq məfkürəsini təbliğ edən, deyərdim, ən öndə gedən verilişlərdən birisiniz və mən deyərdim ki, elə ən birincisi sizsiz. Sizə təşəkkür edirəm. Onların dilində Qarabağ, əskər, şəhid, qazi, bayraq, millət, bu sözlər emmir onların dilində. Yəni ki, mən çox sevindirir. Uşaqlarda o qədər böyük sevgi var. Yəni, hamısının bir amacı var. Qarabağ Azərbaycandır. Azərbaycan bayrağı, Türk bayrağı. Bu bayraqlar bunlar üçün nə qədər müqəddəsdir, nə qədər əzizdir. Yəni, önəmli olan budur. Çünki vətən sevgisini, bayraq sevgisini uşaqlarımızda, gənclərimizda körpəlikdən aşılamasaq, onlar o tərbiyə ilə böyüməsələr, onların gələcəyi elə bizim özümüzün, ölkəmizin, ərazi bütövlüyümüzün gələcəyi təhlükədə olar. Məhz o sevgi ilə böyüyürlərsə, necə deyərlər, türklərin bir gözəl bir sözü var, deyir ki, mövzu vətənsə, gerisi təfərrüat, bax bu uşaqlar o ruhda böyüyürlər. Buna mən çox sevinirəm və sizə televiziya, Space televiziyasına təşəkkür edirəm ki, məhz bu veriliş, bayaq da sözümdə dedim, bu veriliş var və bu veriliş milli mənəviyyata
milli dəyərlərə söykənir, təbliğ edir. Göstərəcəyiz, bax bunlar olmalıdır, göstərəcəyiz bu olmalıdır, göstərəcəyiniz bu olmalıdır. Göstərəcəyimiz, təbliğ edəcəyimiz şəhid ailələri ol, şəhidlərimiz olmalıdır. Allah sizdən razı olsun, yada salmışsınız, gəlmişsiniz, xoş gəlmişsiniz. Bələ, valla, bilməm sizə necə təşəkkür edək. Sağ olun, Allah saxlasın, Allah sizi var eləsin. Siz de biz sizinlə fəxr edirik, siz de bu bizim qazilərlə. Allah saxlasın, sağ olun. Bax bugün bu uşaqlar gəldilər sizin həyətinizə. Allah saxlasın. Hər biri sizin oğlunuza oxşamaq istəyir. Sağ olsun, Allah saxlasın. Allah saxlasın. Hamısı bizim balalarımızdır, əzizlərimizdir, nəvələrimizdir. Gələcəyimizdir daha doğrusu. Allah saxlasın. Sağ olun. Samavar çayımız hazırdır yoxsa? Hazırdır, hazır. İçə bilərik. Hər kəsənin öz içində mənliyindən əlavə bir mənlik yetişir ki, bizim də bu sevgimiz vətəndən, torpaqdan, dindən, imandan irəli gəlib. Bizim qulağımıza məhz adımızı qoymamışdan öncə azamımızı oxuyub bizi yetişdirirdilər. Məhz bizi yetişdirən anaların, bütün şəhid analarının, qazi analarının əllərindən öpürük. Bu döyüşlər axırıcan öz yaralı yoldaşlarını, şəhid qardaşlarını yerdə qoymayıb irəli aparan qardaşlarımız var idi. Mən özüm oktyabr ayının 10-u xəsarət aldım. Hərbi qospitalda gələndə mən xəbər aldım ki, bizim Maştağı qəsəbəsinin fəxri, mənim uşaqlıq dostum, 255 nömrəli məktəbin məzunu, əziz qardaşım Şəhid Rızayev Aslan dünyasını dəyişib, o məqamı ucalıb. Şəhid məqamı elə bir məqamdır ki, dinimizdə ən böyük yüksəliş şəhidlikdir. Dövlətimizdə də yəni, çox şükürlər olsun ki, bizə böyük yer verirlər. Biz şəhid valideynlərinə, şəhid ailələrinə, şəhid övladlarına çox borcluyuq. Ömrümüzün son anına kimi. Allah dünyasını dəyişmiş, şəhid məqamına ucalmış şəhid qardaşımız Rızayev Aslan'a da rəhmət etsin. Bu günlər onun mövlud günüdür, anım günüdür, anadan olan günüdür, belə deyək. Yəni ki, bunu özümə borc bildim ki, qeyd eləyim. Allah qardaşımızın balasını saxlasın, bir amin, oğlu var. Amin. Biz şəhid oğlumuz, qəhrəman Aslanımızın yadınızdadır. Vəfa xanım ilə sizlə bərabər Başdağı qəsəbəsində evlərində olmuşuq, balasının ziyarətində olmuşuq. Başınız ucadır. Bütün şəhid valideynlərinin başı ucadır. And olsun Allaha. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yəni qazilər şəhidlərin şahididir. Məqsədimiz odur ki, biz qəhrəmanlığımızı, biz Azərbaycanı necə sevməyimizi, bax bu oğullardan öyrənək və gənc nəsilimizə öyrədək. Bugün biz bir qəhrəmanın evindəyik. Biz o qəhrəman oğlumuzu qəhrəman kimi yad etməliyik. Şəhidlər ölməz, bu doğrudan da belədir. Biz hamımız bu dünyadan köç eləyib keçib gedəcəyik. Amma bizim adımız tarixdə qalacaq mı? Qalmayacaq. Bizim adımız qalmayacaq, kimin adı qalacaq tarixdə? Azərbaycan deyəndə kimin adı Azərbaycan adı ilə bərabər çəkiləcək? O qəhrəman oğulların, ona görə şəhidlərimizin şəhid olmağı ilə yalnız və yalnız fəxr etməliyik. Allah bu qardaşları da saxlasın, bu Allah da saxlasınlar ki, bu günləri bizim kimi qaziləri və yaxud şəhid ailələrini gəlib maraqlanırlar. Gələcəkdə bir örnək götürməli bir şey eləyirlər, yəni hər hansısa bir özlər üçün düşüncə yetişdirirlər. Şəhid olmaq üçün şəhid yetişmək lazımdır. Böyüklərin sözlərinə qulaq asıb, müəllimləri yaxşı dinləyib, hər hansısa bir düşüncədə böyümək lazımdır. Gələcəkdə də qardaşlarımıza öz azad torpaqlarımızda azad ayağı üstə silahla durub bizi qorumaq qismət olsun. Müstəqil Azərbaycanın sərhədlərini qorumaq, bax bu uşaqların hər birinə nəsib olsun. İlahi, amin. Qulam qardaşımızın evindəyik. Allah canını sağ eləsin. Burada uşaqlarımız əziyyət çəkirlər, iməcilik qrupu kimi yaradıblar. Ağacların diblərini işləyirik, əhəyləyirik. Yəni ki, belənsən şeylə gəlmişik. Çox sağ olun, var olun. Spesiv üzrəsən təşəkkürümü bildirirəm. Mən də qardaşıma çox sağ ol deyirəm. Mətanat müəllim də mənim direktorumdur. Mətanat müəllim. Yəni 9 il 255 salı orta məktəbdə oxumuşam mən. Yəni onun getirməsiyəm. Yəni deyirlər ki, ana birinci növbədə anadır, ikinci növbədə müəllimlər bizim analarımızdır. Yəni ki, direktor da mənim ikinci anamdır. Allah canını sağ eləsin, Allah var eləsin, Allah razı olsun. Təşəkkür edirəm.
Biz sizə təşəkkür edirik. Nuriyə xanım, mən indi sizə də, Mahirə xanıma da bir 2-3 gül ağacı desək bəsdir. Bəli, bəsdir, bəli. 2-3 ağacı imagine eləsələr bəsdir. Bəsdir, bəsdir. Həyətdəki 3 gül kolu sizindir. Olsun. Bəs salam. 3 gül kolunun yarpaqlarını təmizləyirik, dibini də neynirik? Əhəliyirik. Əhəliyirik. Bəs salam. Bəs salam. Vedrə haradadır? Hanı vedrəmiz? Uşaqlar, əhəl vedrəmiz haradadır? Bizim çox hörmətli sənətkarımız vedrəni alır, içində də fırçası tamam. Əhəklə bərabər. Tamam, haranı deyil, haranı yerik göstərir. Haranı, bulam, hansı ağacların dibini lazımdır əhəkləmək, ürəyiniz hansını istəyir, hamısını lazımdır eləmək. Gedək, bax bu ağacdan başlayalım. Nuriyə xanım, bu başqa bir hissdir, elə? Siz elə bilirsiniz, belə yalnız elə səhnədə çıb oxuyuruq, başqa əlimizdən heç bir iş gəlmir. Biz həm də gözəl ev işlərini idarə edirik, bağımız var, bağa gedir. Düzdür, yalan deyə bilmərəm, bağdakı işləri mən eləmirəm. Amma xoşlayıram hazır olandan sonra göy-göyərti yığmağı, nə bilim, orada yaş ki gəlir. Həyatda işləməyi xoşlayırsınız. Bizim o kisti, fırçanın birini də gətirin bura. Mahirə xanım, bəs siz niyə bekar dayanmışsınız? Qismətə bax ki, qismətim gəlib bir qazimizin həyətində, onun bağında bir meyvə ağacının. Nə ağacıdır bu? Bu inna. İnna. Əla. Başqa alaq eləmək. Nə bilim, başqa işiniz varsa sonra sevəm. Əziz tamaşaçılarımız, gördüyünüz kimi, baxın, bizim qazi oğlumuzun həyətindəki abadlıq işlərimiz, iməcilik işlərimiz davam edir. Canı könüldən, istər bizim ziyalılarımız olsun, sənət adamlarımız olsun, istərsə də məktəblilərimiz olsun, doğrudan da həvəslə işlədilər və həvəslə işlədiklərinə görə bizim qazimiz Qulam qardaşımızın atası onlar üçün bir samavar çayı da hazırlayıb, birazdan samavar çayını onları qonaq eləyəcəyik. Bugün bizi evinizdə bu cürə ki siz qonaq elədiniz. Nuş canbuz, Allah sizi saxlasın. Allah sizi var eləsin, Allah dövlətinizi var eləsin, amin. Daha da ucu eləsin. Amin, vallahi, amin, amin. Valla, belə günlər ələ düşməz. Neçə illərdir biz həsrətini çəkdiyimiz qələbəmizi çaldıq, torpaqlarımızı azad elədik. Ali başqamandandan Allah razı olsun. Onun köməkliyi ilə, onun göstərişi ilə biz qələbə çaldıq. Allah sizləri qorusun. Sağ ol. Sizin kimi ataların oğullarının sayəsində. Ata, çayımız hazırdır? Hazırdır. Tür rəngi də özdə. Yaxşıdır. Ataş, deyə görüm, axırıncı dəfə nə vaxt belə qazi həyətində samavarda çay dəmləmsən? Vallahi demək olar, hər gün çay dəmləyirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhid ailələrinin qabağında baş əyirəm. Vallahi kim mənə olub belə deyə bilərəm də, hamısını. Salam yetiririk. Öz də Məştağadan. Hər Məştağadan. Qulam gilin həyətindən. Hər. Samavar çayının ətrafından. Allah Allah hamısına can sağlığı versin. Sizə də əziyyət vermişik. Əziyyət üzü halal edir. Qardaşım, bizim sizə borcumuz ölənə qədərdir. Heç borcumuzdan çıxa bilmərik. Qızlar, çay hazırdır. Yavaş-yavaş qaldırırıq və çaylarımızı aparırıq süfrəyə. Biz bugün qəhrəman oğlumuz, Qulam qardaşımızın, qazi qardaşımızın həyətində bax bu uşaqlarla, qazi oğullarımızla bərabər, ziyalılarımızla bərabər bir xeyli işlədik. İndi Qulam, yaxşı işlədik, pis işlədik, işlədik. Sağ olun. Və bizim qazi oğlumuzun atası Həci Eynulla dayı bizə söz verdi ki, sizə yaxşı bir samavar çayı verəcəm. Samavar çayımız artıq hazırdır. Samavarımız poqqa-poq qaynayır, hə? Bir yaxşı çaya bizi qonaq eləyiblər. Onda tortumuzu kəs ki, Qulam, biz də çayımızı çək deyə qardaş. Bayaqdan uşaqlar işləyib, baxın. Kimi gəlin verək əl-ələ, canımızla bağlıyıq,
bu torpağa bu elə sıralanıb dağ kimi gəlin verək əl ələ gəl bacım gəl qardaşım bir olaq yumruq olaq seçəsi dağlanmasın bölünməsin bu torpaq gəl bacım gəl qardaşım bir olaq yumruq olaq sinəsi dağlanmasın bölünməsin bu torpaq yaşa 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 Azərbaycan yaşa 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 Azərbaycan yaşa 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 Azərbaycan Düşen izimiz var Hünerlerimiz, zeferlerimiz var Bir olak yumruk kimi bir kardeşler Bizim bizden başka kim